Qərarsız biriyəm, kökündə duran səbəb nədir? Bu cür suallar da olur. Bəli, buna müxtəlif cür cavab verənlər var. Kimisi bunu ulduz falı ilə bağlayır, bürclərlə bağlayır. Ancaq bunun kökündə yatan psixoloji səbəblər var. Adətən özgüvəni aşağı olan insanlar hər hansı bir qərar verərkən çox tərəddüd edirlər və çalışırlar ki, qərar verərkən ya özləri verməsinlər o qərarı, ya da bu qərar verməyi kiminsə ötəsinə buraxsınlar. Özgüvənli insanlar isə həm qərar verirlər, həm də verdikləri qərarın arxasında dururlar. İnsan niyə özgüvənsiz olur, özgüvəni aşağı olur? Burada ailə faktoru çox böyük rol oynayır. Adətən natamam ailədə böyüyən uşaqlarda bəzən görürük ki, bu cür özgüvən problemi olur və yaxud valideyn baskısı olan uşaqlarda biz zaman keçdikcə görürük ki, hər zaman onların yerinə valideynləri qərar verib və onlar qərar verməkdə çətinlik çəkirlər. Dolayısıyla özgüvəni aşağı olur və böyüyüb yetkin insan olanda da bunlar o konfort zonadan çıxmaq istəmirlər. Dolayısıyla qərar vermək istəmirlər. Qərar vermək gözəl bir şeydir. Bir şərtlə ki, o doğru qərarlar verəsən və ondan da gözəli verdiyin qərarın arxasında dayanasan. Ona görə də valideynlər çalışmalıdırlar ki, övladlarını özgüvənli böyütsünlər. Özgüvənli böyüyən uşaqlar həm özləri, həm ailələri, həm də cəmiyyət üçün faydalı olurlar. Əksi təqdirdə isə biz görürük ki, onlar zaman keçdikcə həm ailə üçün, həm cəmiyyət üçün problemlər yaradırlar. Çünki özlərinə də faydalı deyirlər. Bir insan özünə faydalı deyilsə, mən inanmıram ki, o kimin üçünsə faydalı olsun. Və bu birdən-birə formalaşmır. Yəni, qərarlı olmaq, gecə yatıb, səhər oyanıb qərarlı ola bilməzsən. Bunun üçün düşünülmüş şəkildə öncə bunun fərqində olmalısan, sonra sən bununla bağlı konkret addımlar atmalısan və bu addımlar zamanla təkrarlanmalıdır. Ta o zamana qədər ki, bu sənin şəxsiyyətinin vacib bir parçası olsun. Yenə də qeyd edirəm, qərar vermək gözəl bir şeydir. Siz nə qədər çox qərar verərsinizsə, bir o qədər arxasında dayanarsınızsa, bir o qədər də özünüzün, özünüzə hörmətiniz artacaq. Dolayısıyla bir şəxsiyyət kimi formalaşarsınız.